Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trampın və Misir Ərəb Respublikasının prezidenti Əbdülfəttah Əs-Sisinin dəvəti ilə Yaxın Şərq sülh samitində iştirak etmək üçün Misirdə işgüzar səfərdə olub. Dövlətimizin başçısı oktyabrın 13-də samitin keçirildiyi Şarm Əl-Şeyx şəhərindəki Beynəlxalq Konqres Mərkəzinə gəldi. Misir Ərəb Respublikasının prezidenti Əbdülfəttah Əs-Sisi dövlətimizin başçısını qarşıladı. Sonra birgə foto çəkdirildi. Daha sonra Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Tramp dövlətimizin başçısını salamladı. Azərbaycan və Amerika Birləşmiş Ştatları prezidentləri birgə foto çəkdirdilər. Sonra Yaxın Şərq sülh samitinin iştirakçıları birgə foto çəkdirdilər. Samitdə prezident Donald Tramp Azərbaycan və Ermənistan liderlərinin Vaşinqton görüşünə toxunaraq dedi. Budur, mən bu yaxınlarda bu şəxs üçün müharibəni bitirdim. Azərbaycan, işimi bəyəndinizmi? Bəs sizin həmkarınız hardadır? Budur, buradadır. Siz ikiniz hələ də yola gedirsiniz, elə deyilmi? Onlar 32 il müharibə etdilər. Biz isə bir saata bu məsələni həll etdik. Elə deyilmi? İndi onlar yola gedirlər. Bu yaxşıdır, bu əladır. Düşünürəm ki, bu əladır. Sonra sülh sazişinin imzalanması mərasimi oldu. İmzalama mərasimindən sonra bəyanatla çıxış edərkən Amerika Birləşmiş Ştatları prezidenti Donald Tramp Ağ Evdə Azərbaycanla Ermənistan arasında sülh gündəliyinin irəli aparılması istiqamətində əldə olunmuş nailiyyətlərə toxunaraq bildirdi. We have Armenia. Burada Ermənistan və Azərbaycan var. Biz bu müharibəni bitirdik. Mənim onlarla görüşüm Oval ofisdə baş tutdu. Onlar 31 il vuruşdular. Ağla sığmaz bir rəqəmdir. Oval ofisdə bir-birinə əks tərəfdə əyləşmişdilər. Bir saatın sonunda işimiz bitəndə hər ikisi bir-birini qucaqlayırdı. İndi də onlar dostdular və çox gözəl anlaşırlar. Ona görə də hər ikinizə təşəkkür etmək istəyirəm. Bu həqiqətən inanılmazdı. Çox sağ olun. Incredible.